Qurumuş ağaclar bir ildən çoxdur ki, kəsilmir. Mövcud vəziyyət ərazidə yaşayan sakinləri narahat edir. Söhbət Xətai rayonu Məhəmməd Hadı küçəsi 94 ünvanından gedir. Burada ağaclar budanmadığı üçün evlərin pəncərələrinə qədər uzanır. Qurumuş ağaclar da kəsilmir. Bu da ətrafa xırda hörümçəklərin və böcəklərin yayılmasına səbəb olur. Bizim həyətimizə düşən bu ağacın qanadı pəncərələrimizi döyür də küləkli vaxtı. Ekologiyadan rəy verilib. Prosto bu işi icra eləyən yoxdur ki, bu ağacı gəlib kəssinlər. Gəlib baxıblar, hə gələrik, bugün sabah, bugün sabah. O gün bugün bir ildən artıqdır. Cücüləri tökülür həyətə, çıxa bilmirik. Allergiyadır, bütün dəri bax, göstərim bax, dərim o cücülərdən allergiyadır. Çıxa bilmirik, nəfəs ala bilmirik, pəncərənin marlalarından içəri dolur. Ərazidə yaşayan sakinlər həm də əyilmiş budaqların qırılaraq elektrik xətlərini zədələyəcəyindən qorxurlar. İstəmə qırılırsa, maşının üstünə düşür, həm uşaqların üstünə. Pis vəziyyətdədir. Üstündə bitpirələr var xırda-xırda, hamısı dolur evə. Həm uşaqlar əziyyət çəkir. Öyə qurt girir, bax belə-belə cücülər əmələ gəlir, ondan bütün akuşkaları aça bilmirik, allergiya verir. Vermişik, rəy də gəlib kəsmirlər. Məsələni araşdıranda məlum oldu ki, ərazi ilə bağlı Dövlət Ekoloji Ekspertiz Agentliyinin rəyi bundan ibarətdir ki, sözügedən ağaclar kəsilməməlidir. Onlara agrotexniki qulluq göstərilməli, budama həyata keçirilməlidir. Bəs budama işləri niyə həyata keçirilmir? Sualına Yaşıllaşdırma Təsərrüfatı Birliyindən cavab verildi. Bildirildi ki, sözügedən ünvanda mütəmadi olaraq budama işləri aparılır. Lakin ağaclar inkişaf edir və bu təkrar zərurət yaradır. Bugünkü çəkilişdən sonra birliyin əməkdaşları əraziyə baxış keçirib və qısa zamanda yenidən budama işləri həyata keçiriləcək. Şəbnəm Qurbansoy, Sabuhi Mustafayev, Xəzər Xəbər.